Dostlar, hər vaxtınız xeyir olsun. Xırdalan şəhəri Uğur yaxın bir ərazidə belə bir iki mərtəbəli həyət evimiz satışda dostlar. Hal-hazırda evimizin həyətini çəkib sizə təqdim edirəm. Belə bir həyəti var. Evimizdə hal-hazırda təmir işləri qurtarmaq üzrədir. Hal-hazırda təmir işləri gedir. Gördüyünüz kimi bura evimizin darvazasıdır. Evimizə daxil olmaq üçün belə bir böyük darvaza, dəmir qapı qoyulmuşdur. Belə bir geniş həyəti var. İki maşın daxil ola bilər. Deməli dostlar, daxil oluruq evimizə. Evimiz iki mərtəbədən, 4 otaqdan ibarətdir. Hal-hazırda bu gördüyünüz pilləkənlər ikinci mərtəbəyə qalxır. Biz isə birinci mərtəbəni hal-hazırda çəkirik. Daxil olduq, belə bir otaq bizi qarşılayır. Pəncərə şəbəkədir. Belə geniş evimizin qonaq otağı mövcuddur. Təmir işləri qurtarmaq üzrədir. Belə gözəl təmir olunub evimiz. Bura isə evimizin dəhliz hissəsidir. Sağ tərəfdə belə bir mətbəx hissəsi bizi qarşılayır. Mətbəx təmir olunmuşdur. Mebellər hələ yığılmayıb, aksesuarlar da quraşdırılmalıdır. Burada isə belə bir işıq yanmır. Mən belə tam təqdim edə bilmirəm. Bura isə evimizin ümumi sanitar qovşağıdır. Buyurun, təqdim edirəm. Qalxırıq evimizin ikinci mərtəbəsinə. Qalxdıq ikinci mərtəbəyə. Müəyyən səbəblərdən işıqlar yanmır. Ona görə də bir balaca qaranlıq düşdü. Bura evimizin belə bir dəhlizi ikinci mərtəbənin. Sol tərəfdə daxil oluruq. Belə bir bizi yataq otağı qarşılayır. Pəncərənin qarşısı belə bir açıqdır. Keçid edirik digər ikinci belə bir otağa. Burada belə bir uşaq yataq otağıdır. Kombi xətləri görürsünüz, çəkilib, hazır vəziyyətdədir. Burada isə belə bir geniş yataq otağı mövcuddur. Buyurun, təqdim edirəm. Pəncərələrin qarşısı öz həyətinədir. Evimizdə işıq, qaz, su var. Bütün sayğaclar quraşdırılmışdır. Yaxşı bir vəziyyətdə təmir olunub. Az bir vaxtda təmir başa çatacaqdır. Deməli dostlar, bir də təkrar edirəm. Evimiz iki mərtəbədən, 4 otaqdan ibarətdir. Kredit yolu ilə satılır. İlkin ödənişi 35 min manat. Qalan hissəsi isə ev sahibi tərəfindən daxili kreditlə müəyyənləşdirilir. Sağ olun, Allah satana da, alana da xeyir versin. Sizin də belə bir obyektiniz, mülkünüz, eviniz, mənzilləriniz varsa bizə məlumat verin. Biz öz növbəsində sizin obyektlərinizi, mənzillərinizi, evlərinizi çəkib internet saytlarında işıqlandırmaqla dərhal satışına nail ola bilərik. Sağ olun.